Salam dostlar. Hal-hazırda sizə AirPods'un orijinalı və saxtasının qutu açılışını göstərəcəm. Deməli bu saxtasıdır. Bu isə orijinalıdır. Hal-hazırda indi biz onları açaq. Bu saxtası. Bu isə orijinalı. Fərqli qutuda da görmək olur. Hazırda. Qutudakı fərq gözə çarpacaq qədər görsənir. Burada belə bir i-hashtag deyilən bir şey var. Bu isə orijinal isə bu tam üstünə də nəzər saldığında burada düz belə yəni əlin tirişkəli bir şey yoxdur. Burada isə tirişkəlidir. Qutu açılışında isə orijinalın qutusu belə. Burada isə saxtasına. İçini isə demək olar eynidir. Yəni tam oxşarlıq çox %100 bir oxşarlıq var. Amma ki çəkidə orijinal Apple-ninki olan çox ağırdır. Saxta isə çox yüngüldür. Bundan da bilmək olur. Arxasındakı yazılar. Yəni yazılar önəmli bir şey deyil. Saxtasında da belə bir yazı ola bilər. Yəni. İlk öncə biz bunu zaten belə də açmaq olur. Bu böyle. Bunun bir tane de içində lightning kabeli gəlir. Yəni orijinal deyil. Yəni belə bir şey. Lightning kabeli. Bunda isə orijinalda isə tam bunda da orijinal lightning kabeli gəlir. Və bu isə bu formada açılır. Fərqi açan kimi işıq közərdir, görürsünüz. Bu qədər. Orijinalın, saxtanın fərqini tapmaq üçün bu qədər.